Salamlar, vaxtınız xeyirli olsun dəyərli YouTube kanal izləyicilərim. Bugün siz Abşeron rayon Masazır qəsəbəsindən magistral yoldan 525 nömrəli avtobus dayanacağından cəmi 15 metr aralıqda yerləşən belə bir möhtəşəm 400 torpaq sahəsində tikilən 2 mərtəbəli 5 otaqdan ibarət həyət evi ilə tanış etmək istəyirəm. Gördüyünüz kimi evimizin xarici görünüşü belədir və evimizin darvazası, yəni giriş çıxış qapısı kodla idarə olunan kapıdan istifadə olunur. Evimizə həyətinə rahatlıqla 4-5 maşın daxil ola bilər. Gördüyünüz kimi burada güllərlə belə hazırlanılır. Evimizin böyük hissəsində yəni hərəkət etmək mümkündür. Gördüyünüz kimi kombi sistemi çəkilib buradan quraşdırılacaq. Qaz xətti hazırdır. Və keçək sizi evimizin içərisi ilə tanış edin. Gördüyünüz kimi içəri daxil olduqda geniş dəhliz. Dəhlizdən solda ikinci mərtəbəyə qalxan pilləkən, üzbəüz qonaq otaqlar, mətbəx. İkinci sanitar qovşağı göstərim, içəri daxil olduqda gördüyünüz kimi yığılır. Və belə zövqlü pilləkən anbara kimi işlənilib və belə gözəl geniş qonaq otaqlar. Bizdə hal-hazırda, yəni elektrik yoxdur, işin olmadığında, yəni gördüyünüz kimi yenə də işin olmadığında, evimizin gördüyünüz kimi iki pəncərəsi var bu olan otağı. Və divarlar arası məsafədə qorunur. Evimizin arka hissəsi. Həmcə bir televizyon sistemi də yığılıb hazırdır. Və birinci mərtəbədə yerləşən mətbəx. Gördüyünüz kimi mətbəximiz də belə gözəl işıqlı və qeyri-qeyri qaz xətti çəkilib, tam hazır və pəncərəsi birbaşa evimizin ön hissəsinə baxır. Evimiz kotrolun boşaqlı birbirlər tikilir, mərtəbə arasında olan beton, 60-60 karkas beton, həqiqətən ev çox yüksək səviyyədə tikilibdir. Və qalxaq sizi ikinci mərtəbəyə tanış edin. İkinci mərtəbədə 4 yataq otağı və həmçinin yenə bir sanitar qovşaq var. İkinci mərtəbəyə qalxdıqda solda daha verəli bir yataq otağı və yataq otağından balkona belə çıxış da verilir. İkinci belə geniş yataq otağı. Gördüyünüz kimi hər bir otağın tavan hissəsi gözəl işıqlanmalı işlənilir. Və daha bir üçüncü yataq otağı ki, bu otağın hissələrinin daha genişdir. Və sanitar qovşaq. Və sonda dördüncü belə eksikli yataq otağı. Evimiz haqqında ilmi məlumatı sizə bildirir. Evimiz Abşeron rayon Masazır qəsəbəsindən magistral yoldan 525 nömrəli avtobus dayanacağından 15 metr aralıqda yerləşir. Evimiz 2 mərtəbə 5 otaqdan ibarətdir. Mərtəbə arası monolit beton, qurqabı qoşaq kubiklə tikilir. Evimizin isidilməsi kombi sistemidir. Evimizin ilkin qiyməti 125 min manatdır. Təbii ki, real alıcılarımıza endirim də olunacaq. Ətraflı məlumat üçün soldakı yerləşən nömrəmlə əlaqə saxlaya bilərsiniz.